Salam, bura Zığ qəsəbəsidir. Və bax bu stadionun yanıdır. Bələdiyyəyə çox təşəkkür edirəm. Nəhayət ki, mən bilirəm də Zığda bələdiyyə kimdir. Arzu xanıma təşəkkür edirəm. Hər dəfə bax buranı, keçən dəfə də xahişimlə sağ olsunlar. Buranı təmizlədilər. İnsanlar, siz buranı niyə bu günə qoyursunuz? Bir işi olan kimi deyirsiniz Ayten xanım, filan məsələdə kömək eləyin. Baxın, buna baxın. Bax siz burada yaşayırsınız. Sizin övladlarınız buraya ilə gedir də. Sonra deyəcəksiniz ki, Ayten belə pis qonşu sizsiz. Baxın buna. Belə şey olar. Bunun, yəni mən ədəbi dildə söz tapa bilmirəm bura. Bu nədir belə? Bu nədir? Ayıbdır, ya, ayıbdır. Buranı başqa qadınlar yığışdırır. Əziyyətlə. Amma siz gəlirsiniz, zibilləyirsiniz. Bax belə, bax, bax, bax. Keçən dəfə buranı gül kimi eləmişlər. Görürsüz? Bax yenə də zirt zibil. Zirt zibil. Aparın bu mirəti atın da zibilxanaya. Ayıbdır, vallahi ayıbdır. Belə şey olar. Pintixanadır bura. Pintixana, pinti insanlar yaşayır burada.